Sumqayıt şəhər 49 nömrəli körpələr evi uşaq bağçasında Dünya Azərbaycanlıların Həmrəyliyi günü və yeni il münasibəti ilə bayram tədbiri keçirildi. Tədbirdə şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcov da iştirak etdi. Balacılar şəhər rəhbərini qarşılayaraq bayram münasibəti ilə təbrik etdilər. Təbrik edin. Buyurun şəhərinizə baxın. Ay, sağ ol. Adın nə canım? Murad. Tədbir akt zalında davam etdirildi. Tədbiri giriş sözü ilə açan icra hakimiyyəti başçısı bağçanın kollektivini və körpələri salamladı. Bayramlarınızı təbrik edirəm. Sizdən can sağlığı, uzun ömür arzulayıram. Arzu edirəm, böyüyəsiz, orta məktəbə gedəsiz. Uşaqlar bizim gələcəyimizdir, işıqlı sabahımızın davamçısıdır deyən Zakir Fərəcov bildirdi ki, mədəniyyət, mənəviyyat, tərbiyə, şəxsiyyətin yetişməsi bir sözlə, hər şey bağçadan başlayır. Eyni zamanda onların düzgün qidalanması, sağlamlıqlarına nəzarətin olması mühüm şərtdir və bu sağlam genofond deməkdir. Vurğulandı ki, şəhərdə fəaliyyət göstərən bağçalarda lazım olan bütün şərait yaradılıb. Mənəvi dəyərlərin, vətənpərvərlik duyğularının aşılanması üçün mütəmadi təlim və tədbirlər keçirilir. Zakir Fərəcov çıxışında balacalara vətənə və dövlətə layiqli vətəndaş kimi yetişmələrini dilədi. Daha sonra söz uşaqlara verildi. Körpə fidanlar bayrama həsr olunmuş şeirlər söylədilər və mahnılar səsləndirdilər. Uşaqların ən çox sevincinə səbəb isə Şaxta babanın səhnəyə daxil olması oldu. Balacılar Şaxta babanın ətrafında əylənərək öz bacarıqlarını nümayiş etdirdilər. Daha sonra şəhər rəhbəri bağçada yaradılan şəraitlə tanış oldu. Zakir Fərəcov bir-bir qrup otaqlarına daxil olaraq uşaqlarla həmsöhbət oldu və onlar üçün yaradılan şəraitlə maraqlandı. Qeyd edək ki, 1970-ci ildən fəaliyyətə başlayan sözü gedən məktəbə qədər tərbiyə müəssisəsi 10 qrupdan ibarətdir. Bağça əsaslı şəkildə təmir olunub. Müəllim və tərbiyəçilər uşaqların tərbiyəsinə, sağlamlığına və qidalanmasına ciddi diqqət yetirirlər. Müəssisədə yaradılan şərait bütün sanitar gigiyenik norma və standartlara cavab verir. Xüsusilə vurğulayaq ki, Sumqayıtda fəaliyyət göstərən körpələr evi uşaq bağçaları şəhər icra hakimiyyəti tərəfindən diqqət və qayğı ilə əhatə olunaraq tam nəzarətdə saxlanılır. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.